Xırdalan şəhər 4 nömrəli tam orta məktəbin 2019-2020-ci tədris ilində nəticələri yüksək olub. 2 məzun 600-dən yuxarı, 8 məzun isə 500-dən yuxarı bal toplayıb. Ümumiyyətlə, Xırdalan şəhər 4 nömrəli tam orta məktəbi Prezident İlham Əliyevin və 1-ci Vice Prezident Mehriban xanım Əliyevanın təhsilə göstərdiyi diqqətdən yararlana bilib. Maddi texniki baza möhkəmləndirilib, dərsə davamiyyət yüksəldilib. Qəbul faizində hər ötən il artım müşahidə edilir. Bu barədə Dünya TV-yə müsahibəsində sözü gedən təhsil müəssisəsinin rəhbəri Zəminə Nurayeva bildirib. Bu ilki faizimiz 83%-dir. Məktəbi 55 nəfər şagird bitirib, məzun olublar. Həmin şagirdlərdən bir nəfər ali məktəbə sənəd verməyib. Yerdə qalan 54 nəfərdən 2 nəfər şagird xarici ölkəyə, Polşa Respublikasına, bir də Türkiyə Respublikasına təhsillərini davam etdirəcəklər. 2 nəfərimiz 600-dən yuxarı bal toplayaraq arzularına çatıblar. 8 nəfər 500-600 aralığında bal toplayıb, yerdə qalan şagirdlər də 300-400 arası 200-dən çox ballarını toplayaraq ali məktəb tələbəsi adını qazanıblar. Məktəb yeni dərs ilinə hazırdır. Direktor bu il tələbə adını qazanan bütün məzunları təbrik edib. Öz məktəbimin simasında Respublikanın bütün balalarını ali məktəb tələbəsi adı qazanmağı münasibətilə təbrik edirəm.